Hər zaman daha uca səslə şəhərlərə Şəhidimiz kampaniyası bölgələrdə. Azərbaycan Respublikası Gənclər Fondu və Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin birgə təşkilatçılığı, bütün könüllü təşkilatları və hərəkatlarının iştirakı ilə həyata keçirilən Azərbaycan Könüllülük Həftəsində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin dəstəyi ilə Şəhidimiz kampaniyasına start verilib. Şəhidimiz kampaniyası çərçivəsində Respublikanın 17 şəhər və rayonunda ümumilikdə 147 şəhid ailəsi gənclər tərəfindən ziyarət edilərək onlara həmrəyliyi nümayiş olunub. Növbəti görüşlərin birində Tovuz rayonunda reallaşdırılıb. Tovuz rayonunu gənclər evinin könüllüləri, asan könüllülər, RİB könüllülər, bir tələbə könüllülər, aqrar inkişaf könüllüləri, KOP könüllüləri, miqrasiya könüllüləri və digər təşkilatları təmsil edən gənclər Tovuz rayon şəhidlər xiyabanını ziyarət edib, daha sonra şəhid olan soydaşlarımızın ailələrinə baş çəkiblər. Onlarla həm söhbət olublar və dəstəklərini nümayiş etdiriblər. Ümumilikdə 2 gün ərzində kampaniyaya 2000-dən artıq gənc qoşulub.